Təzyiq dərmanını da hazır qoyun. Vsyo. Təzyiq dərmanından nə arıram desəniz, abi yemağı yeyəndən sonra sizə lazım olasıdır. Bu gün sizinlə birlikdə buğa tutan edirik. Yəni mədəni forması ilə buğa düzən. Buğa tutanı hazırlamaq üçün 2-3 saat əvvəlcədən quru ətlə soğanı qaynadırıq. Onlar qaynayandan sonra üstünə tomat əlavə edirik və başlayırıq ələ yapışmayan yumşaq bir dənə xamır yoğurmağa. Yoğurduğumuz xamırı kündələrə ayırırıq. O ayıran yerdə də sizə bir şey danışım. Mənim hazırladığım buğa tutan əsl reseptdəki ilə eyni deyil. Çünki avarların hazırladığının içində soğan və tomat olmur. Onun əvəzinə kartof tökürlər və onlar onun suyundan birlikdə yeyirlər. Yəni xamırı suya batırırlar, sonra içinə kartofla quru əti bükürlər, sonra da yeyirlər. Nəsə keçək bu yaza. Kündələrimizi götürək bir dənə yaydıq. Bu yandan baxanda o yanı görsənəsi kimi olsa, o deməli olubdur. Üstünü götürək yağlayırıq. Yağlamaq üçün elə qıraqlarından üstünə doğru qatlayırsınız, götürək yağlanır. Ondan sonra necə hansı forma sizə uyğundur, onu da doğrayırsınız, amma əslində qaydalara əsasən romb şəklində doğranmalıdır. Nəsə bunu doğrayırıq. Sonra doğrayandan sonra üst-üstə bir də atırıq bunları. Siz atmaya da bilərsiniz, amma bişəndə çox əziyyət olmasın deyə elə üst-üstə yığırıq. Yığdığımızdan sonra indi bunları romb şəklində doğrayırıq. Nəsə doğrayıram, baxın. Bu arada qazanınızın üstünə bir dənə qoyursunuz. İçindən buxar keçirəsi bir dənə alətdən, bir şeydən. Məndə elə bir dənə dəmir var idi, onu qoydum. Mantı qazanının dəmiridir, onu tərs çevirdim, qoydum. Əvvəla onu dairə formasında düzürsünüz. Düzəndən sonra onları götürüb qapağını örtsünüz. Onlar bişməlidir və üstündə kiçik belə qabarcıqlar olmalıdır. Gördüyünüz kimi biraz da rəngi dəyişir. O bişəndən sonra üstünə o birisi qatı qoyursunuz. Elə qat-qat bişirirsiniz. Ən axırıncı qatı da qoyandan sonra biraz artıq bişirirsiniz. Bizim buğa tutanımız hazırdır. Vsyo, indi yeyilmə qaydasına baxın. İndi sizə havın yeyilmə qaydasını göstərirəm. Götürürsünüz bir dənə havınla qoyduğunuz havları aralayırsınız. Bu arada biraz elə 1-1 zat 1-1-2-2 oldu mu? Üstünə də qoyduğunuz quru ətindən götürürsünüz. Bir dəqiqə, bir dəqiqə. Büksünüz əti içinə. Bükdünüz. Təzyiq dərmanı